olduğu kimi bu il də ölkəmizdə qurban bayramı keçirilir. Digər illərdən fərqli olaraq bu il qurban kəsim məntəqələri ayrılıb ki, vətəndaşlar qurbanlarını yalnız onlar üçün ayrılmış məntəqələrdə kəsə bilər. İnsanların kütləvi şəkildə bir yerə toplaşmasının qarşısını almaq məqsədi ilə pandemiya qaydalarına uyğun olaraq onlayn şəkildə qurbanların kəsilməsi mümkün olacaq. Hər qurban bayramı olduğu kimi bu qurban bayramında da əlbəttə ki insanlar öz qurbanlarını niyyət edib kəsərək fəxrə, fuqaraya dağıdırlar və bu bayramın digər bayramlarından fərqi isə bu il kəsim məntəqələrində bu heyvanlar kəsiləcək və sahiblərinə təqdim olunacaq. Qafqaz Müsəlmanlar İdarəsinin sədr müavini Fuad Nurullayev qurbanların onlayn şəkildə kəsilməsinin şəriət qaydalarına uyğun olduğunu bildirib. İnşallah qarşıda qurban bayramı gəlir. Azərbaycan üfüqündə ayın təsdiqi və təsbitindən sonra qərarlaşılıb ki, 20-si inşallah qurban bayramı günü qeyd olunur və artıq dəqiqləşdirilib və astrofizika, Şamaxı Astrofizika Rəsadxanasının bizə verdiyi, yəni təqvimə, cədvələ əsasən ayın 20-sində Qurban Bayramı Azərbaycanda qeyd olunacaq. Təbii ki, iki gün Qurban Bayramı kimi dövlətdə də bayram günü kimi qəbul olunub, 20-si və 21-i və məscidlərimizdə qurban namazları qılınacaq və təbii ki, pandemiya dövrünü, pandemiya şəraitində keçən ildə Qurban Bayramımız qeyd elədi, bu ildə qismətimizdən pandemiya dövrü və zamanına düşür, inşallah. Allahın köməklə dua edir ki, tezliklə bu xəstəri yığışar və biz rahat qurban bayramını genişliklə və böyük kütlələ rahat keçirib və namazlarımızı bərpa edərik. Təbii, dövlətimizin də bu bayrama xüsusi diqqəti var və xəstəlik çox yayılmasın deyə insanların kütləvi bir yerə yığışmaması üçün, yəni müəyyən qurbanlıqla bağlı kəsim məntəqələri başlayıb ölkə üzrə müxtəlif rayonlarda, bölgələrdə, xüsusən Bakı şəhərində və Abşeron rayonu və Sumqayıtda da kəsim məntəqələri qərarlaşılıb. Qida Təhlükəsizlik Agentliyinin özünün bu barədə saytində açıqlamaları olacaq biz ümid varıq ki, və bir də baytarlıq nəzarəti var bu işlərə və təbii ki, dövlət səviyyəsində tam şəkildə bu işlərin tənzimləməsinə diqqət yetirilir və Qafqaz Müsəlmanları İdarəsinə təşrif olunub ki, yəni qurbanlıqların şəri qaydada kəsilməsi üçün biz də əlimizdən gələni əsirgəməyik, onlara yardımcı olan, köməkçi olan və məntəqələr Bakının müxtəlif rayonlarında qeyd olunur, icra hakimiyyətlərinin saytlarında bu qeyd olunub və yerləşmə məntəqələri göstəriləcək və Qida Təhlükəsizlik Agentliyinə müraciət edib, rayon icra hakimiyyətlərinə müraciət edib, onlardan bu yerləri öyrənə bilərlər əhali və gedib orada öz qurbanlarını kəsə bilərlər. Burada sadəcə olaraq tələblər gözlənir, yəni məsafələr gözlənilməlidir və növbəli şəkildə qurbanlar kəsiləcək. Bir də təklif olundu ki, onlayn müraciətlər müqabilində qurbanın kəsilməsinə imkan olar. Bəli, şəriətdə, dinimizdə buna da icazə var. Bunu da təşkil edəcəklər həmin məntəqələrdə və bunun üçün də icra hakimiyyətlərinə, kəsim məntəqələrinə bəzi marketlər hətta bunu təşkil edirlər. Onlar da kəsimi yalnız kəsim məntəqələrində icra edəcəklər. Qafqaz Müsəlmanlar İdarəsinin rəsmisi kəsilən heyvanların yaş həddinə mütləq diqqət edilməsini xüsusi vurğulayıb. Dinimizdə təbii ki, qurban kəsilən gün insan dini baxımdan qurban günü, onun səhəri və birisi gün, üç gün qurbanlığının kəsilməsini icra edə bilər. Heç bir narazılığı yoxdur. Qurban nədən kəsilə bilər? Hansı heyvanlardan? Qurban kəsilməlidir birinci ilk öncə xırda buynuzlu heyvanlardan. Bura qoç, qoyun, keçi aiddir. Sonra iri buynuzlu heyvanlardan dana, öküz ondan kəsə bilərlər. Burada yaş həddi gözlənilməlidir. İstər keçidə, istər qoyunda, istər dana da, öküzdə. Bir də ən yuxarı hədd dəvədir. Yəni, qoyun və quzunun yaşı 8 ay keçsin, bir ilə yaxın olsun, ya bir ilə olsa daha gözəldir. Dana, öküz mütləq bir ilə olsun, bir il və bir ildən yuxarı olsun. Dəvənin isə mütləq 5 ili tamam olmalıdır. Belə bu yaşda olan heyvanlardan kəsilə bilər qurban. Qurbanlıq heyvanlar tam şəkildə sağlam gərək olsunlar, ətli olsunlar və nöqsanlı olmasınlar. Bir də ki, bəzi adətlərdə var,
görsən milli ənənədir bu, qurban heyvanlarını ya rəyli ilə, ya bəzi ilə, bu dinlə bağlı olmayan bir məsələ. Buna lüzum yoxdur, ehtiyac yoxdur. Bəzən görsən ənənəvi olaraq kimlər ki, övladlarını toy edir, oğlan evindən qız evinə qurban aparılır, bəzən toy əhval ruhiyyəsi olan heyvanı bəziyirlər və yaxud rəyliyirlər. Bu insanların özlərinin ürfi, yəni mentalitet baxımından şəxsi yanaşmalar. Dinimizdə bunun tələbi yoxdur, bunun şərtləri yoxdur, bunlara da ehtiyac yoxdur. Əsas şəriətin, dinin tələbləri var. Heyvanın yaşı gözlənilməlidir, heyvanın sağlamlığı gözlənilməlidir. Bir də hamısı baytarlıq nəzərdən keçmiş heyvanları kəssinlər ki, bunlara da diqqət yetirsinlər. Bir də kəsilmiş heyvan şəriət qaydasında kimlərə verilməlidir və neçə hissəyə bölünə bilər? Heyvan 3 hissəyə bölünə bilər. Yəni, bir hissə, üçdə biri ailənin özü istifadə edə bilər. Yəni, qalan o iki hissənin birini yaxın qohum əqrabada olan yoxsullara və kasıblara bölməlidir. O biri sonuncu, bir hissəni isə, üçüncü hissəni isə qohum əqrabadan olmayan, yəni ətrafda olan kasıblar, yoxsullar, qonşularda, kənddə, qəsəbədə olan insanlara, yaşadığı şəhərdə olan tanıdığı məhəlləsində və yaxud bildiyi insanlara, kasıblara paylıb və bölə bilər. Yəni, bu, qurbanlığın əsas şərtlərindən və tələblərindən deyil. Və məsələn, bu heyvanlardan başqa qurbanlıq, bəzə görsən, hind toyuğu, xoruz, istəyirləri var ki, mən deyir, ondan qurban kəsə bilərəmmi? Qurbanlıq şərtlərində belə bir quşların kəsilməsi tələb olunmur. Bir insan ki, qüdrəti yoxdur, gücü yoxdur, yəni maddi durumu imkan vermir o minimum xırdabuynuzlu heyvan alsın ya ondan yuxarıda, onun üçün qurban kəsmək vacib deyil. Qurban kəsilmə savabdır, müstəhəbdir və təkid olunur. Bir adamın maddi durumu normalsa, o qurban kəssə yaxşıdır. Kəsməsi, yəni şəriətimizdə çox gözəl bir hərəkətdir. Amma həc mərasimi, həc mövsümündə həcdə olan insanlara isə qurban kəsmək mütləq vacibdir. Qalan insanlara vacib deyil. Əgər maddi imkanı insanın, necə deyərlər, şərait yaradırsa, o maddi imkanından yoxsul fəqirlərsin, qurban kəssə yaxşı. Bir də bəziləri sual edirlər, qurbanı kəsməyib onun pulunu mən yoxsullara ərzaq şəklində və ya müxtəlif formada paylaya bilərəm. Xeyr, olmaz. Qurban günü müddət qurban kəsib onun əti paylanmalıdır. Onu nə iləsə insan əvəz etsin, paylasın, bu başqa ehsanı, başqa yaxşılıq olur. O qurbanlıq olmur. Allah kəsilən qurbanlarımız qəbul eləsin. Biz hər il dua edirdik ki, Allah bizə nəsib etsin, Qarabağımız azad olsun, o torpaqlarda qurban kəsək. Çünki Allah bu il zəfər edidi və Allah Taala nəsib etdi. Qarabağ torpağı işğaldan azad oldu. Biz artıq bu ildə o torpaqlarda inşallah qurbanlığımızı edə biləcəyik. Allah Taala bütün dünya müsəlmanları, xüsusən də millətimizi, xalqımızı müzəffər eləsin və qurban kəsilən qurbanları qəbul eləsin, qurban bayramımızı mübarək eləsin inşallah. Amin inşallah. Həcı, bir sualı da cavablandırmağınızı istəyirəm. Bu niyyət qurbanı ilə qurban bayramı kəsilən qurbanlıq eynidirmi? İnsanlar ola bilər ki, niyyət qurbanı deyiləsinlər başqa vaxtlarda. Və sual edirlər, mən qurban günü o niyyət qurbanı kəssəm, əvəz olarmı? Xeyr. Niyyət qurbanını insan Ramazan qurbaya üzülsəm, niyyət qurbanını İsmail qurbanı yerinə qurban günü kəsə bilməz. O gərək İsmail qurbanlığı, qurban bayramı günü öz İsmail qurbanını kəssin, kəsib qurtardığından sonra istəsə niyyət qurbanı varsa, onu da ondan sonra kəsə bilərmi? Kəsə bilər. Amma tövsiyə etmirik. Çalışsınlar qurban bayramında İsmail qurbanını kəssinlər. Yəni, bu qurbanlıq gününün qurbanını kəssin. Niyyət qurbanlarını başqa vaxtda etsələr yaxşıdır. Çünki başqa vaxtlarda onu kəsib və yoxsullara paylasalar, onun savabı daha gözəl olar. Qurbanlıq heyvanların kəsilməsinə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və Dövlət Baytarlıq Xidməti birbaşa nəzarət edəcək. Qurban bayramı günlərində qurbanlıq heyvanların kəsimi və satışının kütləvi şəkildə toplaşmadan rahat həyata keçirilməsi məqsədi ilə ölkə üzrə 88 ünvanda qurbanlıq heyvanların satışı və kəsimi xidmətləri təşkil olunacaq. Həmin yerlərdən 53-ündə həm kəsim, həm satış, 17-sində qurbanlıq heyvanların satışı həyata keçiriləcək, 18 ünvanda isə yalnız heyvan kəsimi xidmətləri vətəndaşlarımıza təklif olunacaq.
Nəzərinizə çatdırmaq istəyirəm ki, sözü gedən satış məntəqələrində baytarlıq nəzarətindən keçmiş, sanitar gigiyenik tələblər gözlənilməklə kəsilmiş qurbanlıq heyvanlar sifarişçilərə təqdim ediləcək və bununla yanaşı regionlarda Qida Təhlükəsizliyi Agentliyi ilə razılaşdırılmaqla səyyar heyvan kəsimi çadırları quraşdırılacaq. Həmin çadırlarda qurbanlıq heyvanlar baytarlıq nəzarəti altında kəsilərək satışı həyata keçiriləcək. Onu da nəzərinizə çatdıraq ki, bu il prosesə iri ticarət şəbəkələri də cəlb ediləcək, hansı ki, burada söhbət kifayət qədər soyuducu infrastruktura malik olan ticarət şəbəkələrindən gedir və bu ticarət şəbəkələri əvvəlcədən qəbul edilmiş sifarişlərə uyğun olaraq bayram günlərində qurbanlıq heyvanların kəsilməsi və ətin vətəndaşlara çatdırılmasını həyata keçirəcəklər. Bayrama bir neçə gün qalmış bu ticarət şəbəkələri özləri bu barədə ətraflı məlumat yayacaqlar, amma diqqətinizə çatdırım ki, hansı ticarət şəbəkələridir, hansı ünvanlarda fəaliyyət göstərirlər. Bu barədə məlumat almaq üçün vətəndaşlar Qida Təhlükəsizliyi Agentliyinin rəsmi saytına daxil ola bilərlər. Biz bir daha Qida Təhlükəsizliyi Agentliyi olaraq vətəndaşları pandemiya şəraitini nəzərə almaqla Qurban Bayramını keçirməyə dəvət edirik. Xahiş edirik ki, qurbanlıq heyvanları əvvəlcədən onlayn sifariş etsinlər və ya ticarət şəbəkələrinə öncədən müraciət etməklə baytar nəzarətindən keçmiş, sanitar gigiyenik tələblərə cavab verilən yerlərdə kəsilmiş qurbanlıq heyvan ətlərini əldə etsinlər. Bu, həm vətəndaşlarımızın özlərinin sağlamlığının qorunması baxımından çox vacibdir. Eyni zamanda pandemiya dövründə virusun daha sürətlə yayılmasının qarşısını almaq üçün olduqca vacibdir. Qurbanlıqların qiymətlərinə gəldikdə isə heyvanın vəziyyətinə görə 150 manatdan 200 manata qədər qiymətlər dəyişir. Hələ ki, qiymətlərdə dəyişiklik yoxdur, amma hal-hazırda bir dəqiqə bazarda qiymət artımı müşahidə olunur. Ona görə bazara uyğun olaraq, bazar nətər olsa biz də heylə satacaq. Məsələn, bu qoyun deyək ki. Bəli. Bu qoyun neçə kilo gələr? Qiyməti təxminən nə qədər olar? Bu qoyun haradasa gələr 15 kilo. 15 kilo? Bəli. Yəni 15 kilo. Hal-hazırdakı qiymətdən eləyir, yəni bütöv olaraq 195 manat. Yəni kilosu 13 manat. Kilosu 13 manat. Bəli. Yəni ən az məbləğlə ən çox məbləğ nə qədərdir? Haradasa 160-200 arası. Bəs kəsimlər necə olacaq? İcazə verilirmi burada kəsmək? Hələ ki, o kəsim barədə bir söz deməyiblər. Beyləqan rayonundan gətirmiş heyvanları qurbanlığa görə gətirmişik. Yəni hər qiymətlərə var. Yəni qiymətlər də yəni çox ucuzdur, yaxşıdır. Yəni 13 manatdan başlayır. 13 manatdan. Bəli. Məsələn, bu nə qədər gələr? Bu hardasa gələr 15-16 kilo. 15-16 kilo. Bəli. Yəni ümumi qiymət nə qədərdir? Ümumi qiyməti 15 kilosu 195 manat eləyir. 195 manat. Bəli. Yəni burdan almaq mı alıcıya sərf eləyir, bazardan mı? Ya da yarmarkalarda açılır bilirsiniz. Fərqi yoxdur indi. Kim indi hardan sərf eləyir, oradan da alır da. Yəni nətə deyə bilər yəni. Sərfə bazarda indi kimə xoşdur oradan da alır da. Qurban bayramına artıq az qalıb. Elə bütün öz rayonumuzun adından, xalqın adından bütün qarşıdan gələn bayramı Azərbaycan xalqının bayramını təbrik edirik. Qurbanlıq heyvanı Ağcavətdən, Bərdədən, Beyləqandan gətiririk. Burada da arxada özümüzün yerimiz var. Burada saxlayırıq. İndi Qurban Bayramı da Allah qoysa qayda qanun necə olacaqsa, o qaydada da kəsib verəcəyik. Kəsim harda olacaq? Kəsim deyirlər ki, Boynada olacaqdır. Elə bir şeyin. İndi qida nə məsləhət görsə, dövlətimiz nəyi məsləhət görsə, harda kəsim məsləhət görsə, ora yığıb, orada onlayn şəkli ilə satışımızı davam eləyəcəyik. Onlayn necə olacaq? Onlayn belə elə bir ki, mağazada öz klientlərimiz var, hamısı gələcəkdir, gəlirlər də, deyirlər də. Elə bir ki, belə çəkilişlə, video ilə kəsirik, bismillahla, gətirib burada da xaladenik maşınla təhvil verəcəyik. Mən istəyirəm, biraz da qiymətlərlə bağlı bizi məlumatlandırasınız. Məsələn, bu qoyunu deyək, neçə kilo gələr təqribi? Qiymətlər deyəndə ki, qiymət elə bir ki, diri çəki 6.50-dir. 6-6.50 olacaqdır. Belə ətdəkin 12 manat, 13 manat arasında olacaqdır. O 6 ayın keçmiş vəziyyətdə daha elə bir ki, heyvanlar. O lap xırdalar biraz qiymət bahadır restoranlarla, zatlarla bağlı. Onlar da qurbana düşmür. 6 ayın keçmiş heyvanlar 12-13 arası qiymətlər başlayır.
Yani bir koyun. Bir koyun bile deyik da 200 manat, 180 manat, 170 manat, 220 manat her çəkidə, her qiymətdə var. İslam dünyasının ən müqəddəs bayramlarından olan Qurban Bayramı bütün müsəlman ölkələrində təmtəraqla qeyd olunur. Azərbaycan müstəqillik əldə etdikdən sonra Milli Məclisin qəbul etdiyi 1992-ci il 27 oktyabr tarixli Azərbaycan Respublikasının bayramları haqqında qanuna əsasən Qurban Bayramı ölkəmizdə də dövlət səviyyəsində qeyd edilir. Qurban Bayramınız mübarək olsun. Kəmalə Təyərqızı, Çingiz Abdullayev, Səs TV.